Düşünün ki neçə illik həsrətdən, neçə igid qəhrəman, neçə qanlı və şanlı gecədən, sarsılmaz bir iradənin, qorxusuz bir komandanın rəhbərliyi ilə bizi necə bir parlaq səhərə çıxardı. Bu müzəffər ordu, bu dəmir yumruq, bu rəşadətli xalq necə bir zəfərə qədəm qoydu. Qürurluyuq, çünki bu şanlı gün tariximizin qürur yeridir. Zəfər günün mübarək Azərbaycan.